Salam, hörmətli tamaşaçılar, Regional İnkişaf proqramında xoş gördük sizləri. Bugünkü proqramda biz Azərbaycanda kənd təsərrüfatının inkişafında kadr hazırlığı potensialı məsələlərini müzakirə edəcəyik. Studiyamızın qonağı isə Azərbaycan Dövlət Aqrar Universitetinin rektoru, Milli Elmlər Akademiyasının müxbir üzvü İbrahim Cəfərov. Bugün studiyamızın qonağıdır. İbrahim müəllim, xoş gəlmisiniz. Sağ olun. Bildiyimiz kimi, cənab prezident Azərbaycanda kənd təsərrüfatının inkişafını prioritet hədəf kimi qarşıya qoyubdur. Bax, bu mənada biz bilirik ki, sizin universitet çox böyük işlər, sorunlar həyata keçirir. Bu mənada istərdim ki, elə verilişimizə universitetinizin fəaliyyəti ilə başlayaq. Azərbaycan Dövlət Aqrar Universiteti 1920-ci ildə Bakı Politeknik İnstitutunun nəzdində Aqronomi Fakültəsi ilə fəaliyyətə başlayıbdır. Yəni, böyük bir tarixə malikdir. 1929-cu ildə müstəqil institut statusu alıbdır və 1931-ci ildə Gəncə şəhərinə köçürülübdür. Ayrı-ayrı illərdə Azərbaycan Kənd Təsərrüfat İnstitutu, sonra Azərbaycan Kənd Təsərrüfat Akademiyası, indi isə 2009-cu ildən Azərbaycan Dövlət Aqrar Universiteti kimi fəaliyyət göstərir. Və fəaliyyət göstərdiyi illərdə Azərbaycan Kənd Təsərrüfatına 70 mindən artıq kadr hazırlanmışdır. Təhsil onu qeyd etmək kifayətdir ki, Azərbaycan təbiətinin ən böyük insanlarından biri Azərbaycanda Azərbaycanın ən böyük torpaqşünas alimlərindən biri Həsən Əliyev, Azərbaycanın seleksionar alimi İmam Mustafayev və onlarla, yüzlərlə belə insanlar Azərbaycan o zamanki Kənd Təsərrüfat İnstitutunun məzunlarıdır. Lakin Azərbaycanda bütün sahələrdə olduğu kimi Azərbaycan Kənd Təsərrüfatının büyünləri Azərbaycan Dövlət Aqrar Universitetinin inkişafında da ümumilli lider Heydər Əliyevin izləri görünür. Azərbaycan o zamanki Kənd Təsərrüfatı İnstitutu üçün xoş məqamlardan biri ondan ibarətdir ki, 1980-ci ildə ümumilli lider Azərbaycan Komünist Partiyası Mərkəz Komitəsinin birinci katibi olarkən Gəncə şəhərinə gəldi, Azərbaycan Kənd Təsərrüfat İnstitutunun bayrağına 50 illiyi ilə əlaqədar şərəf nişanı ordenini verdi. Və o zaman Azərbaycan Kənd Təsərrüfat İnstitutunun qarşısında böyük vəzifələr qoydu. Ümumilli liderin bir sözünü xatırlatmaq istəyirəm ki, o deyirdi ki, Azərbaycan Kənd Təsərrüfat İnstitutu nəinki kənd təsərrüfatı üçün yüksək ixtisaslı kadrlar hazırlamalı, həm də kənd təsərrüfat yönümlü elmi araşdırmaların mərkəzinə çevrilməlidir. Və təsadüfi deyil ki, kollektiv buna əməl edərək həmin illərdə Azərbaycanda kənd təsərrüfatının yüksək inkişafında böyük zəhməti və əməyi olmuşdur. Biz həmin illərdə 1 milyon tona yaxın pambıq istehsal edirdik, 2 milyon tona yaxın üzüm istehsal edirdik, 1 milyon tondan artıq meyvə istehsal edirdik. Biz o zamanki SSR-nin böyük şəhərlərinə, belə deyək ki, kənd təsərrüfat məhsulları ixrac edirdik. Bax, bütün bunların hamısı Azərbaycan Kənd Təsərrüfat İnstitutunun, bugünkü Azərbaycan Dövlət Aqrar Universitetinin tarixi ilə bağlı görülən işlərdir. Amma bu günlərdə Azərbaycanda qeyri-neft sektoru olaraq kənd təsərrüfatının inkişafı, aqrar sahənin inkişafı dövlətin prioritet istiqamətlərindən biridir. Cənab Prezident 2015-ci ildə kənd təsərrüfat ili elan etmişdi, lakin sonraki çıxışların birində dedi ki, Azərbaycanda hər il kənd təsərrüfat ilidir. Bu nöqtəyi nəzərdən də dövlət qarşısında məsuliyyətimizi başa düşərək, aqrar sahənin daha da inkişaf etdirilməsi üçün təbii ki, hər şey kadrdan gedir və cənab prezident də sonuncu yevlaqda müşavirədə bir neçə gün bundan öncə kadr məsələsini önə çəkdi. Yəni, dövlət qarşısında məsuliyyətimizi başa düşərək, biz də aqrar sahənin inkişaf etdirilməsi üçün yeni bazar şəraitinə uyğun, yeni tələbata cavab verən, müasir tələbata cavab verən aqrar sahə kadrları hazırlamalıyıq ki, onlar Azərbaycanda aqrar sahənin yüksək inkişafına nail olsunlar. Biz bu dövrü ümumilli lider Heydər Əliyevin dövründə yaşamışıq. Biz bu gün də ona çox yaxınıq və iri sürətlə irəliləyirik və çox qısa bir müddətdə Azərbaycanın kənd təsərrüfatı əhalinin bitkisəlik və heyvanlarlıq məhsullarına olan tələbatını tamamilə ödəyəcək və Azərbaycan ixrac edən bir ölkəyə çevriləcəkdir. Azərbaycan dövlətinin bir universitet olaraq Azərbaycan Aqrar Dövlət Universitetində çox böyük diqqəti və qayğısı var. Bu, həmişə cənab prezidentin nəzər diqqətində olubdur. Bax, bu mənada dövlətin göstərdiyi dəstək və dövlətin göstərdiyi bu qayğıya münasibətinizi bildirəsiniz. Bax, dövlət hansı dəstək sizə göstərib? Azərbaycan Dövlət Aqrar Universiteti təxminən son 10 il ərzində 20 milyondan artıq dövlət vəsaiti almışdır.
Bu dövlət məsaiti universitetin maddi texniki bazasının gücləndirilməsi, universitetin tədris korpuslarının təmir və tikintisi üçün yönəldilmişdi. Bugünləri dövlətin qayğısı nəticəsində, cənab prezidentin diqqəti nəticəsində mükəmməl bir universitet vardı. Mən sizə deyim ki, bu günlərdə 19-21 tarixlərdə MDB ölkələrinin aparıcı aqrar universitetlərinin rektorları Gəncədə növbəti toplantıya gəlmişdilər. Ukraynada MDB məkanına daxil olmasa da, Ukrayna Bioresurslar İnstitutunun direktoru Nikolayenko gəlmişdi. Nikolayenko uzun illər Radanın deputatı olmuş, eyni zamanda 5 ildən artıq müddətdə Ukraynanın təhsil və elm naziri işləmişdi. O, Azərbaycan Dövlət Aqrar Universitetinin maddi-texniki bazası ilə tanış olandan sonra dedi ki, bu bir mənalı olaraq Avropa tipli bir universitetdir. Bu bizim üçün ən böyük, belə deyim ki, dəyərlərdən biridir. Dövlətin ən böyük bariz nümunəsidir bayaqsının. Bu dəyəri qazandığımız üçün biz Azərbaycan dövlətinə, cənab prezidentə minnətdarıq. Lakin iş təkcə bununla bitmir. Bugün Azərbaycan Dövlət Aqrar Universiteti üçün, Azərbaycanda bilirsiniz ki, özəl və dövlət ali təhsil müəssisələri, 50 özəl və ali təhsil müəssisələri var. Bax, bu ali təhsil müəssisələri arasında ilk tələbə evi layihəsi Azərbaycan Dövlət Aqrar Universiteti üçün həyata keçirilmişdi və 2016-cı il fevral ayının 17-sində Cənab Prezidentin Gəncə səfəri çərçivəsində bir çox obyektlərin açılışında iştirak etmiş, eyni zamanda tələbə evinin də açılışında iştirak etmiş, tələbələrə uğurlar diləmişdi. İş bundan bitmir, həmin layihə üzrə ikinci bir layihə, yəni 520 nəfər tələbənin özündə birləşdirən yeni bir yataqana layihəsi artıq tikilib başa çatmaq üzrədir və sentyabr ayının 15-də tələbələrin istifadəsinə veriləcəkdir. Bu, təbiidir ki, Azərbaycan dövlətinin, cənab prezidentin aqrar sahəyə, aqrar universitetə olan diqqətinin nəticəsidir. Və bu baxımdan mən bir daha qeyd edirəm ki, biz də universitet olaraq Azərbaycan dövləti qarşısında məsuliyyətimizi dərk edirik. Biz fərqindəyik ki, 20-30 il bundan əvvəlki kadr hazırlığı ilə indiki kadr hazırlığının böyük fərqi var. Bugün dünyada böyük innovasiyalar var. Bugünləri böyük elmi araşdırmalar gedir. Bu elmi araşdırmaların tədrisə yönəldilməsi üçün yeni müəllim bazası tələb olunur. Bu müəllim bazası çərçivəsində də yenə bir dəqiq edilmək istəyirəm ki, bazar rəqabətli kadr hazırlığına nail olmalıyıq və bu istiqamətdə işlərimizi davam etdiririk. İbrahim əlim, siz kadr hazırlığına münasibətinizi bildirdiniz. Bax, hansı sahələr üzrə kadrlar hazırlanır? Universitetin profili hansı sahələri əhatə edir? Bu, Azərbaycanda Azərbaycan Dövlət Aqrar Universiteti, bu yeganə ali təhsil ocağıdır ki, aqrar sahə üçün kadrlar hazırlayır. 30 ixtisas üzrə kadrlar hazırlanır. Təbiidir ki, aqronomluq, zoomühəndislik, baytarlıq, torpaşünaslıq və agrokimya, ekologiya, biologiya, kənd təsərrüfatının mexanikləşdirilməsi, elektrikləşdirilməsi kimi ixtisaslar böyük bir tarixə malikdirlər. Bunlar 70 ildən artıq bir müddətdə Azərbaycan Dövlət Aqrar Universitetində kadrlar hazırlayırlar. Bu istiqamətdə kadrlar hazırlanır. Lakin bu nöqtədə də dövlət bizim yanımızdadır o nöqtəyi nəzərdən ki, dövlət müxtəlif stimul edici tədbirlər həyata keçirir ki, Aqrar Universitetinə gələn kəndli gənclərin sayı daha da artsın. Bu nöqtəyə nəzərdən Nazirlər Kabinetinin müvafiq sərəncamı ilə 12 ixtisas dövlət sifarişinə götürülübdür. Yəni, burada təhsil alan tələbələr təhsil haqqından azad olublar. Bütünlükdə 12 ixtisas üzrə onlar dövlət tərəfindən təqaüd alırlar. Bu ixtisaslar arasında yenə də aqronomluq, zoomühəndislik, baytarlıq, təbabəti, ekologiya, aqromühəndislik və s. bir sıra ixtisaslar var ki, dediyim kimi 12 ixtisas tamamilə dövlət sifarişinə götürülübdür. Bundan əlavə, Azərbaycan Respublikasının Kənd Təsərrüfat Naziri Cənab Heydər Əsədovun əmri və tövsiyəsi ilə aqronomluq, zoomühəndislik, baytarlıq ixtisaslarında təhsil alan və birinci kursda qəbul olarkən 250 baldan yuxarı bal toplayan tələbələrə əlavə 100 manat təqaüd verilir. Bundan əlavə, Universitet Elmi Şurasının qərarı ilə universitetə qəbul olunan 500 baldan 600 bala qədər bal toplayan tələbələrə əlavə olaraq büdcədən kənar vəsait hesabına 50 manat təqaüd verilir. Əlaçı tələbələr hər il ölkəmizin görkəmli yerlərinə göndərilir, bir həftəli istirahatə göndərilir. Bütövlükdə tələbələrin
həm də vaxtlarını asudə keçirmələri üçün müxtəlif tədbirlər həyata keçirilir ki, bütün bunların hamısı stimul edici faktorlardır və biz istəyirik ki, əslində bizim abituriyentimiz, bizim tələbəmiz kənd rayonundan olan gənclər olsun. Onlar kəndə qayıtmalıdır, onlar burada təhsil almalıdır, onlar kəndə qayıtmalıdır və kənddə aqrar sahəni, belə deyək ki, inkişaf etdirməlidir. Bundan ötürü bəlkə də müəyyən mənada tələbə qəbulunda da müəyyən dəyişiklər olmalıdır. Məsələn, bir təcrübə vardı, hətta o Sovet dönəmində belə, rayon partiya komitələrinin göndərişi ilə kənd yerlərindən, müsabiqədən kənar qəbul üçün abituriyentlər gəlirdi. Onlar təhsil alıb yenidən kəndə qayıdırdılar. Bəlkə bu təcrübədən yenidən istifadə etmək lazımdır. Yəni, İbrahim əlim, belə deyək də, təmsilçilik hansı formadadır? Yox, təmsilçilik Azərbaycanın regionları təmsil olunur. Azərbaycanın malik olduğu torpa iqlim şəraiti burada ən müxtəlif fikirləri becərməyə imkan verir. Amma eyni zamanda Azərbaycan regionları həm də deyək ki, belə deyək ki, ixtisaslaşıbdır. Deyək ki, məsələn, Naxçıvan Muxtar Respublikası üzümçülük, çuğundur, çərdəli meyvə bitkiləri, tütünçülük üçün ixtisaslaşıbdır. Azərbaycanın şimal bölgəsində əsasən tumlu meyvə bitkiləri, deyək ki, Abşeron yarımadası quru subtropik meyvə bitkiləri üçün ixtisaslaşıbdır. Bu nöqtəyi nəzərdən də bugünləri Azərbaycan kəndindən gələn gəncin o özünü seçdiyi ixtisasa uyğun olaraq ixtisaslar əldə etməli, onları oxutmalı və kəndə qaytarmalı. Yəni, bir sözlə, ixtisaslaşma ilə bərabər təmsilçilik də üst-üstə düşməlidir ki, o effektiv bir şərait yaransın. Effektiv bir şərait yaransın. Bugünləri qeyd eləmək istəyirəm ki, qəbul olan tələbələrin bir qismi də şəhər yerlərindəndir ki, təbiidir ki, bunların rayona getmələri biraz mürəkkəb məsələdir. Bunlar rayona çox da həvəslə getmirlər. Amma eyni zamanda mən hesab edirəm ki, Azərbaycanda bir nümunə var. Yəni, Ucqar kənd rayonlarına gedən müəllimlərə müəyyən güzəşlər var onların məvaciblərində, onlara torpa sahələri ayrılır və s. Mənə gəlir ki, bu məsələlər də həllini tapa bilər ki, hətta məsələn şəhər yerindən olan adamlar kənd yerlərinə gedəndə müəyyən stimullaşdırıcı amillərlə qarşılaşanda geçsin, orada işləsin, çalışsın və öz tövbəsini versin. Bəli, İbrahim əlim, bax, bu ən maraqlı məqamlardan biri də bu təhsil sahəsində kadr potensialının gücləndirilməsi, hazırlığı istiqamətində ilkin növbədə professor, müəllim heyətinin potensialı nəzərə alınmalıdır. Bunların çox yüksək səviyyədə hazırlığı olmalıdır ki, onlar o hazırlığı eyni zamanda özləri də paralel olaraq yüksək səviyyədə həyata keçirə bilsinlər tələbələr arasında. Bax, buna fikrinizi bildirməz istərdim. Vaxtilə Azərbaycan Dövlət Aqrar Universitetində 50-dən artıq elmlər doktorları, professorlar fəaliyyət göstərirdi. Bugün onların sayı qismən azalıbdır. Bugünləri 22 nəfər elmlər doktoru, professor, 250 nəfərdən artıq müxtəlif sahələr üzrə fəlsəfə doktorları tələbələrin təlimi ilə, tədrisi ilə məşğul olur. Təbiidir, bugünləri universitetdə bir, belə deyim də, bir qocalma prosesi, bütün ali məktəblərdə bu proses var, bu Azərbaycan Dövlət Aqrar Universitetində də var. Lakin çox önəmli gənclər də yetişir. Magistratura səviyyəsindən biz uşaqları seçirik. Biz müxtəlif yerlərdən müəllimlər dəvət edirik. Lakin müəllim seçərkən bir tələbat var. O tələbat nədən ibarətdir? Dünya elminə yiyələnməkdən ötürü xarici dillərdən birini mükəmməl bilmək lazımdır. Bugünləri müasir kompüter texnologiyalarına yiyələnmək lazımdır və eyni zamanda öz ixtisasını yüksək səviyyədə bilmək lazımdır. Bu cür gənclər üçün Azərbaycan Dövlət Aqrar Universitetinin qapısı açıqdır. Biz onları çox normal şəraitdə qəbul edirik, onları işə götürürük. Eyni zamanda bugünləri gənclər üçün bizim verdiyimiz ən böyük stimullaşdırıcı faktorlardan biri də ondan ibarətdir ki, gənc müəllimlər üçün. Bugünləri tikilən yataqxanada Cənab Nazirin göstərişi ilə bir mərtəbə daha yüksək səviyyədə, belə deyək ki, tikilir, təmir olunacaq ki, biz onları gənc müəllimlərə verəcəyik ki, onların mənzil şəraitini yaxşılaşdıraq ki, onlar da qalsınlar Azərbaycan Dövlət Aqrar Universitetinə müəllim kimi tövbə versin. Bax, bu da əsas amillərdən biridir məqamlarda. Təbii, təbii. İbrahim əlim, bax, bu beynəlxalq əlaqələrə münasibətinizi bildirmək istərdim ki, universitetin beynəlxalq əlaqələri son illər çox yüksək səviyyədə inkişaf eləyir, çünki bunsuz mümkün deyil. Yəni, təcrübə mübadiləsi bizdən öndə olan Avropa səviyyəsində, yəni biz bilirik ki, ölkələrlə sizin əlaqələriniz var, təcrübə mübadiləri həyata keçirirsiniz. Bax, bu beynəlxalq əlaqələri xüsusi münasibətinizi bildirməyinizi istərdim ki, bu əlaqələrin nəticəsində hansı təcrübəni kollektiv qazanır? Təbiidir, bugünləri bizim
20'dan artık ülkenin 50'den artık üniversitesiyle ciddi alakalarımız var. Onların birçoğuyla bizim alakalarımız daha mühkemdi. Bu ülkeler arasında Avropanın en mütərəqqi ülkeleri de var. Belə deyək ki, məsələn, bizim Polşa ilə, Macaristanla, Fransa ilə, İtalya universitetləri ilə, eyni zamanda Amerika Birleşmiş Ştatlarının Illinois universiteti ilə, Rusya, Türkiyə universitetləri ilə böyük əlaqələrimiz var. Kənd təsərrüfatı sahəsində fəaliyyət göstərən universitetlərlə böyük əlaqələrimiz var. Bizim müəllim mübadiləmiz var, tələbə mübadiləmiz var. Mən burada qeyd eləmək istəyirəm ki, təhsil olan tələbələrin 90%-ə qədəri Azərbaycan dilində təhsil alırlar, 10%-ə qədər tələbə rus dilində təhsil alır və bizdə İqtisadiyyat Fakültəsində 15 nəfərdən ibarət bir qrupumuz ingilis dilində təhsil alır. Bu il isə qəbula 15 nəfər agronomluq ixtisası üzrə də biz qəbul elan elədik. Artıq bizim özümüzün universitetimizdə 50-dən artıq ingilis dilli müəllimlər əmələ gəlibdir. Bu müəllimlər bizim tələbələrlə yanaşı Avropanın müxtəlif proqramlarında, o cümlədən Erasmus'da, Türkiyənin bir çox proqramlarında iştirak edirlər. Həm müəllimlərimiz, həm tələbələrimiz, belə deyək ki, Avropanın və Türkiyənin, Rusiyanın universitetlərində, belə deyək ki, ixtisaslaşma keçirlər. Bir qrup tələbələrimiz xüsusilə baytarlıq ixtisası üzrə Türkiyə universitetlərində 6 aylıq staj keçirlər. Bu tələbələr oradan gələndən sonra onlar tamamilə belə deyək ki, onlar həkim kimi, baytar həkim kimi işləməyə hazır olurlar. 50-yə qədər tələbəmiz müxtəlif proqramlar çərçivəsində bir semestr, iki semestr müddətində Avropanın bu və ya digər universitetlərində təhsil alırlar. Universitet olaraq bizim qarşımızda duran məsələlərdən biri ondan ibarət ki, nə qədər çox tələbəmiz kənara gedib yenidən qayıdıb gəlsə, təcrübə qazanacaqlar, bəlkə də növbəti bir nəfəs görəcəklər orada, yeni bir fikir, düşüncə tərzi və s. Bu nöqtəyə nəzərdən biz bu işləri genişləndiririk, amma bununla yanaşı bizim özümüz də böyük tədbirlər keçiririk. Hər il oktyabr ayının 2-5-i çərçivəsində artıq bu bir ənənə şəklini alıbdır. Aqrar sahanın bu və ya digər problemlərinə həsr olunmuş böyük beynəlxalq konferanslar keçirilir ki, bu konferanslarda da 20-25 ölkənin nümayəndələri iştirak edirlər. Biz bu iştirakla həm özümüzü təqdim edirik, universitet olaraq özümüzü təqdim edirik, özümüzü tanıdırıq, Gəncə şəhərdə tanıdırıq, eyni zamanda Azərbaycanı təmsil edirik. Bundan əlavə, ikinci dəfədir, bir dəfə 2013-cü ildə, indi isə bu günlərdə MDB məkanında olan Aparıcı Aqrar Universitetlərinin Rektorlar Şurasının iclası Gəncədə keçirilibdir. Bunun özü də o həm əlaqələrin yaranmasında, belə deyək də, ən azından bizi bunlarla ümumi bir rus dili birləşdirir ki, ən azından burada tələbə-müəllim mübadiləsində də müəyyən problemlər yaranmır, biz bu problemləri həll edə bilirik. Bəli, İbrahim əlim, bax, aqrar sahənin bugün təkrib olmaz faktor ki, aqronom, baytar, digər problemləri hələ də qalmaqdadır. Bax, bu çatışmamazlığın aradan qaldırılmasına yaxın illərdə biz nail ola biləcəyikmi? Təbiidir, mən biraz tarixi ekskurs eləmək istəyirəm. Azərbaycan Dövlət Aqrar Universitetində aqronom hazırlayan 5 fakültə mövcuduydu. Bu 80-ci illərin məsələsini deyirəm. Aqronomluq, meyvə tərəvətçilik və üzümçülük, bitki mühafizəsi, aqrokimya və torpaqşünaslıq, kənd təsərrüfatçılarının seleksiyası və toxumçuluğu, tələbə qəbulu azala-azala, maraq azala-azala getdi və bunların hamısı cəmləşdi bir dənə aqronomluqda. Bu aqronomluğa da demək olar ki, maraq az idi. Azərbaycanda güclü torpaq islahatları həyata keçirildi. Bildiyiniz kimi 1,4 milyon hektar əkin sahəsi 892 min ailə və yaxud da 3,4 milyon insan arasında özəlləşdirildi. Və bu nöqtəyə nəzərdən həmin zamanda, həmin illərdə Aqrar Universitetin biraz elə bil ki, lazım deyil, aqronom nəyə lazımdır, mən 1 hektar torpağım var, yarım hektar torpağım var. Lakin bu gün aqrar sahə yüksək sürətlə inkişaf edir, kooperasiya haqqında qanun qəbul olunur, iri kooperasiyalar yaradılır, dövlət və bələdiyyə torpaq ehtiyat fondları hesabına iri kooperativlər yaranır, aqrar sahənin digər sahələri inkişaf etdirilir. Bu nöqtəyi nəzərdən artıq Azərbaycan Dövlət Aqrar Universitetinə də böyük maraq var və təsadüfi deyil ki, bugün Aqrar Universitetin artıq 5 mindən artıq tələbəsi var. Bəli.
İbrahim Əli, bax, bir məsələ bizim üçün maraqlıdır. Dövlət universiteti olaraq sizin universitetin daxilində peşə ixtisaslarının, kolleclərin yaradılması nəzərdə tutulurmu? Bu çox vacib məsələdir. Ona görə ki, siz bir mütəxəssis, ali savadlı mütəxəssisi hazırlayarkən vahid mərkəzdə eyni zamanda peşə sahiblərinin hazırlanması zərurəti ortaya çıxır. Bunu hansı formada həll etmək olar? Biz bilirik ki, hüquq baxımından Azərbaycan Respublikasının Kənd Təsərrüfatı Nazirliyinə tabiyik. Biz Kənd Təsərrüfatı Nazirliyinin bizim üzərimizdə böyük dəstəyi var. Biz bu məsələləri müzakirə edirik. Məsələlər, problemlər çoxdur. Problemlərdən biri nədən ibarətdir? Bir üçlük var da bütün dünya aqrar universitetlərində. Kənd Təsərrüfatı Yönümlü Peşə Məktəbi, sonra kollec, sonra universitet. Peşə məktəbində hala oxuyanlar kollecə götürülür, kollecdə hala oxuyanlar aqrar universitetə götürülür. Belə bir zəncir var. Və bu günləri Azərbaycan Dövlət Aqrar Universitetinin maddi texniki bazası imkan verir ki, biz özümüzdə bu üçlüyü yarada bilək. Artıq vəsadət qaldırılıbdır. Kənd Təsərrüfat Naziri ilə Təhsil Naziri arasında, Azərbaycan Dövlət Aqrar Universitetinin arasında danışıqlar gedir. Qısa zaman müddətində bu məsələ qaldırılacaqdır Azərbaycan Respublikası Nazirlər Kabineti qarşısında və mən güman eləyirəm ki, qısa bir müddətdə bu məsələ öz həllini tapacaqdır. Amma bununla yanaşı, mən bir daha qeyd eləmək istəyirəm ki, Kənd Təsərrüfat Nazirliyinin böyük dəstəyi var. Məsələn, bu günlərdə Azərbaycan Kənd Təsərrüfatı üçün, Azərbaycanın rayonları üçün 11 agrokimya torpaqşünaslıq laboratoriyası alınıbdır. Bu, çox böyük dəyərə malik olan laboratoriyalarda ən müasir avadanlıqdır. Onun biri Nazirlik tərəfindən Azərbaycan Dövlət Aqrar Universitetinə verilibdir. Artıq Azərbaycan Dövlət Aqrar Universitetinin işçiləri, tələbələri Bakı şəhərində o laboratoriyanı öyrənmək üçün təlimlər keçirlər. Bitki klinikası laboratoriyası alınıbdır. 100 min manatlarla dəyərində ən müasir texnikalar Azərbaycan Dövlət Aqrar Universiteti üçün verilibdir. Bugün beynəlxalq layihə çərçivəsində Kənd Təsərrüfat Nazirliyinin yaxından dəstəyi ilə 20 baş malqara və 10 baş at üçün ən müasir ferma kompleksi tikilir ki, orada son tamamlama işləri gedir. Bu da tələbələrin, yəni Baytarlıq Fakültəsindən, belə deyək ki, 50-100 metr məsafədədir. Birbaşa auditoriya və belə deyək ki, fermanı əlaqələndirəcək. Nəzəriyyə və təcrübə. Artıq o heyvanı plakatda yox, o birbaşa fermada görəcək, orada qan alacaq, ona vaksin yer edəcək, orada müəyyən tədbirlər həyata keçiriləcək. Bu nöqtəyə nəzərdən digər sahələrdə də. Məsələn, bu günləri Aqrar Universitetin yenə də Nazirliyin yaxından dəstəyi ilə 5 istixanası vardır. Biz bu istixanada təlim məqsədi ilə təbiidir ki, bu istixanalar fəaliyyət göstərir. Burada xiyar, pomidor, badımdan, biber və s. Tərəvəzlər əkilir ki, burada həm magistrlər və doktorantlar tədqiqat işləri aparırlar. Eyni zamanda tərəvəzçilik dərsləri üzrə dərslər də praktik əhəmiyyət kəsb edərək orada keçirilir. Birbaşa... Yəni, bu günləri ən böyük problemlərdən biri nədən ibarətdir? Hər bir tədqiqatçı elmlə məşğul olmalıdır hər bir müəllim. O tədqiqatın nəticələrini auditoriyaya gətirməlidir, təhsildə tətbiq eləməlidir və təhsildə tələbənin aldığı biliklər məzun olaraq istehsalatda yerinə yetirilməlidir. Bax, bu nöqtəyi nəzərdən də Aqrar Universitetdə son illər böyük işlər görülübdür. Məsələn, 3000 baş quş yetişdirən quşçuluq tədris mərkəzi, 5000 baş bildirsin yetişdirən bildirsin tədris mərkəzi, açıq və qapalı balıqçılıq kompleksi, arçılıq kompleksi, tədris mərkəzi və bu işlər davam etdirilir. Bəli. İbrahim əlim, sizin sözünüzün qüvvəti, elə biz orada çəkilişlərdə iştirak elədik, əməkdaşlarımız sizin universitetin fəaliyyəti ilə bağlı, onun laboratoriyaları ilə, ümumi fəaliyyəti ilə bağlı sujet hazırlayıblar. İstərdim ki, biz sujetimizə baxaq, tamaşa eləyək, ondan sonra söhbətimizi davam etdirərik. Dünya bazarlarında neftin qiymətinin qeyri-müəyyən səbəblərdən kəskin aşağı düşməsi bir sıra ölkələrdə olduğu kimi Azərbaycanda da qeyri-neft sektorunun inkişafını prioritet vəzifəyə çevirib. Azərbaycan aqrar ölkələr sırasında olduğundan sözü gedən sektorun inkişaf etdirilməsi iqtisadi inkişafın təmini üçün ən vacib element kimi qiymətləndirilir. Bu baxımdan torpaqlardan səmərəli istifadə, torpaq uçot sisteminin dəqiq aparılması qaçılmaz zərurət olaraq qarşıya çıxır. Xüsusən regionlarda kənd təsərrüfatının inkişafı, əhalinin bu sahəyə marağının artırılması istiqamətində
istiqamətində ciddi işlər aparılır. Sahibkarlara güzəşli kreditlər və subsidiyalar verilir. Şübhəsiz, kənd təsərrüfatının inkişafına nail olmaq kadr hazırlığından çox asılıdır. Aqrar sahə üzrə mütəxəssislərin hazırlanması missiyasını bugün Gəncə şəhərində yerləşən Azərbaycan Dövlət Aqrar Universiteti yerinə yetirir. Kür çayının cənubunda kənd təsərrüfatı üçün münbit ərazilərdə yerləşən Gəncə uzun müddət Azərbaycanın əsas sənaye mərkəzlərindən biri olub. Şəhərin ölkəmizin sosial-iqtisadi, siyasi və mədəni həyatında özünə məxsus rolu var. Gəncədə kənd təsərrüfatı, əkinçilik və maldarlıq, baramaçılıq, tütünçülük, üzümçülük geniş miqyasda inkişaf etdirilir. Üzümçülük auditoriyasıdır. Bu auditoriyanın məqsədi üzümçü mütəxəssislərin yetişməsindən ibarətdir. Auditoriyada plakatlar, auditoriyada keçirilən dərslərin əsas vəzifələri ondan ibarətdir ki, ənənəvi becərmə texnologiyasından fərqli olaraq müasir gənclərimizə, müasir aqrar mütəxəssislərimizə intensiv becərmə texnologiyalarını aşlamaqdır ki, bunlar ənənəvi becərmə texnologiyasından tamam fərqlənir. Hansı ki, hal-hazır müasir dövrdə ənənəvi becərmə texnologiyasından fərqli olaraq daha geniş yüksək məhsuldar sortların əldə edilməsi, eyni zamanda Azərbaycanın itmək təhlükəsində olan sortların araşdırılması, aşkar edilməsi, kolleksiya bağlarının salınması və üzümçülük atlasında da atlas şəklində bu tərtib edilibdir və bu hər dəfə də tələbələr bu auditoriyada kadrlardan görsənir bu atlasın elektron variantı və əsas məqsədimiz intensiv becərmə texnologiyasına yeni üsulla yüksək məhsuldar üzüm bağlarının salınmasının nəzəri əsaslarını tələbələrə aşılamaq. Qeyd edək ki, Azərbaycan Dövlət Aqrar Universiteti Matisiniki bazasının yenidən qurulmasına xüsusi önəm verir. Prezident İlham Əliyevin göstərişi ilə ayrılmış müvafiq maliyyə vəsaiti hesabına son illər universitetin matisiniki təminatının möhkəmləndirilməsi istiqamətində əhəmiyyətli addımlar atılıb, ali məktəb əsaslı yenidən qurmadan sonra müasir tədris avadanlıqları ilə təchiz olunub. Bunun nəticəsidir ki, bugün universitet müasirliyi tədris prosesinin təkmilləşdirilməsi və digər sahələr üzrə respublikanın qabaqcıl ali təhsil müəssisələri sırasında layiqli yer tutur. Son illər ərzində təhsil ocağında bitki klinikası, patoloji anatomiya muzeyi, quşçuluq tədris təcrübə mərkəzi, bildirçin yetişdirmə mərkəzi, qapalı və açıq balıq yetişdirmə laboratoriyası, arıçılıq mərkəzi, baytarlıq sanitariya ekspertizası laboratoriyası, baytarlıq klinikası, torpaqların və gübrələrin analizi, torpağın kimyəvi monitoringi, agrokimya laboratoriyaları yaradılıb. Həmçinin təlim mərkəzi, maşın traktor parkı, meliorasiya və hidrotexniki qurğular, tədris və elmi tədqiqat laboratoriyası fəaliyyət göstərir. Bu müəssisələr aqrar sahə üzrə mütəxəssislərin hazırlanması və yüksək keyfiyyətli kənd təsərrüfatı məhsullarının istehsalı üçün qabaqcıl təcrübənin mənimsənilməsi prosesinə ciddi təkan verir. Meliorasiya və su təsərrüfatı tikinti mühəndisliyi ixtisası bizim universitetdə yeni yaradılmışdır. Ancaq onun bazasını yaratmaq üçün bizdən böyük işlər görülmək tələb olunur. Burada yüksək səviyyəli kadr hazırlamaq üçün mütləqdir ki, tələbələrin gözü qarşısında əyan vasitələr daha çox olsun. Ona görə də biz düşündük ki, kafedranın nəzdində bax, belə bir laboratoriyanı inşa edək. Laboratoriyada əsas məqsəd tədris və elm tədqiqat məqsədidir. Bax, gördüyünüz bu qurğuların əksəriyyəti, meliorasiya sistemlərinin hidrotexniki qurğuları, meliorasiya sisteminin və digər elementləri burada yerləşdirilmişdir. Ölkəmiz suvarma əkinçiliyi ölkəsi olduğuna görə Azərbaycanda suvarma sistemlərinin inkişafına dövlətimiz tərəfindən çox ciddi fikir verilir. Son zamanlar Saatlı rayonunda möhtərəm prezidentimiz İlham Əliyev sənablarından ölkədə pambıçılığın inkişaf etdirmək haqqında verdiyi göstərişlər bir daha bizi bax belə işləri görməyə ruhlandırdı. Bu qurğuların hər birinin demək olar ki, tələbənin yerinə yiyələnməkdə ayrı-ayrıca bir əhəmiyyəti vardır. Demək olar ki, laboratoriya iki hissədən ibarətdir. Laboratoriyanın bir hissəsi arxada gördüyünüz suvarma sistemləri və onun üzərində olan qurğulardır. Digər bir hissəsi isə onun yaxınlığında olan ikinci hissə bilavasitə elmi tədqiqat məqsədi daşıyır. İkinci hissəni biz elmi tədqiqat aparan doktorantlarımızın bizimlə birgə işlədiyi bir ixtira kimi sizə təqdim etmək istəyirəm. Bax, bu ixtiranın əsas məqsədi xüsusilə ölkədə üzümçülüyün inkişaf etdirilməsi üçün çox böyük nailiyyətlər əldə etməyə xidmət edəcək.
Onu da əlavə edək ki, Ali Məktəbin nəzdində Azərbaycan Respublikası regionlardan 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramına uyğun olaraq dünya standartlarına cavab verən 7 mərtəbəli 520 yerlik tələbə yataqxanasının tikintisi başa çatıb. 2016-cı il fevralın 17-sində Prezident İlham Əliyev Gəncəyə səfəri zamanı yataqxananın açılış mərasimində iştirak edib. Burada tələbələrin yaşaması və istirahəti üçün bütün imkanlar var. Layihə üzrə ikinci yataqxananın tikintisi sürətlə davam etdirilir. Zəngin tarixə və ənənələrə malik Azərbaycan Dövlət Aqrar Universiteti kollektivinin qarşıya qoyduğu hədəflər aqrar bölmənin inkişafına nail olmaq, kifayət qədər münbit iqlimə, kənd təsərrüfatının inkişafı üçün zəngin təbii resurslara malik ölkəmizin qeyri-neft sektorunun inkişafına maksimum töhfə verməkdir. Dövlət başçısının qeyri-neft sektorunun inkişafı ilə bağlı imzaladığı fərman və sərəncamlar, müxtəlif konfrans və iclaslarda səsləndirdiyi fikirlər bu sahənin inkişaf etdirilməsinin vacibliyindən xəbər verir. Artıq aqrar sahəyə Azərbaycanın ixrac siyasətinin prioritetləri sırasındadır. Hazırda bəzi kənd təsərrüfatı məhsullarının Azərbaycan brendi altında dünya bazarlarına çıxarılması prosesi gedir. Yüksək keyfiyyətli brend məhsullarının hazırlanması isə birbaşa mütəxəssislərdən asılıdır. Bölgələrdə aqroparkların yaradılması bu parklarda çalışacaq kadrların formalaşmasından keçir. Bu baxımdan aqrar sahə üzrə yeganə ali tədris ocağı olan Aqrar Universitetinin üzərinə böyük məsuliyyət düşür. Prezident İlham Əliyev tərəfindən kənd təsərrüfatına verilən dəyər təhsil ocağının kollektivindən yüksək ixtisaslı mütəxəssis hazırlığının keyfiyyətinə müasir düşüncə baxımından yanaşmağı tələb edir. Məhsuldarlığın artırılması ən müasir texnikanın tətbiq edilməsi ilə yüksək keyfiyyətli və bol məhsulun alınmasına hesablanır. Bu otaq bizə New Holland firması tərəfindən hədiyyə olunubdu 2014-cü ildə və o dövrdən də uşaqlar çox bir böyük bir həvəs ilə bu otağa gəlirlər. Bu New Holland təlim otağında əsasən uşaqların ilk anlayışları başlayır öyrənməyə, yəni ki, kənd təsərrüfatı texnikasından, əsasən New Holland texnikasından. Burada bu New Holland texnikasının əsas emulator stendi var. Bu emulator stendində bunlar uşaqlar tanış olurlar necə texnikanın səpin, əkin, ondan sonra və yığın proseslərindən də deyək ki, nəzəri formada və eyni zamanda da texnikanı necə idarə eləmək lazımdır. Ondan sonra yay tətillərində, yəni ki, praktika zamanı bunlar öz nəzərə aldıqları biliklərini həyata keçirirlər. Aqrar Universitetin xətti ilə alınan və müasir tələblərə cavab verən ən son texnika belə düşünməyə əsas verir ki, kənd təsərrüfatında məhsuldarlığın artırılması və torpaqlardan səmərəli istifadə qarşısında ciddi maneələr olmayacaq. Bunu cari il ərzində təhsil ocağında təşkil olunan aqrar sahənin inkişafı, qarşıda duran vəzifələr və mövcud problemlərin həllinə dair bir neçə elmi praktik konfranslarda səslənən nikbin bəyanatlar da sübuta yetirir. Artıq bir neçə dəfə xarici mütəxəssislərin təhsil ocağında mühazirələri də təşkil edilib. Bunun nəticəsidir ki, universitet üzrə bakalavriyat səviyyəsində müvəffəqiyyət göstəricisi 86.1%, keyfiyyət göstəricisi 38.3%, magistratura səviyyəsində müvəffəqiyyət göstəricisi 99.3%, keyfiyyət göstəricisi isə 91% qeydə alınıb. Universitetin nəzdində eksperimental fermanın tikintisi işlərinə başlanılıb. Xatırladaq ki, həmin fermada 20 baş iri buynuzlu heyvan və 4 baş atın saxlanılması nəzərdə tutulur. Yeni yaradılacaq bu təsərrüfatda heyvanlar üzərində müasir diaqnostika və müalicə profilaktik tədbirlərin praktik həyata keçirilməsi üçün tələbələrə imkanlar yaradılacaq. Hazırda müasir tələblərə cavab verən avtomatlaşdırılmış fermanın tikintisi uğurla davam etdirilir. Aqrar Universitet nəzdində yaradılan yardımçı təsərrüfatlar, modern laboratoriyalar və yüksək peşəkarlığa sahib gənc kadrların hazırlanması yaxın gələcək üçün Azərbaycanda kənd təsərrüfatı məhsullarının istehsalında bolluğun əldə ediləcəyindən və ölkəmizdə ərzaq təhlükəsizliyinin təmin olunacağından xəbər verir. Buraya məlum, biz sujetə baxdıq, tamaşa elədik. Çox insanların heç məlumatı yoxdur ki, bəlkə bu kadrları görsə biləcəklər ki, Azərbaycan Dövlət Aqrar Universitetində bu səviyyədə dövlətin qayğısı nəticəsində işlər görülüb, laboratoriyalar qurulub, yaradılıb və bu işlərin davamı olaraq siz nəyi nəzərdə tutursunuz? Mən bir şey burada əlavə eləmək istəyirəm ki, bu günləri hər bir Azərbaycan vətəndaşı bilməlidir ki, aqrar sahədə biliklərə yiyələnmək üçün Azərbaycan Dövlət Aqrar Universitetinə qəbul olunmaq lazımdır və qəbul olunduğun təqdirdə hər cür diqqət və qayğı ilə əhatə olunacaqsınız. Bu günlərdə Kabardin-Balkar Respublikası Aqrar Universitetinin prezidenti 5 il müddətində Kabardin-Balkarın kənd təsərrüfat naziri işləmiş professor o Aqrar Universiteti görəndən sonra dedi ki, mən Keçmiş SSR-nin 100 neçə ali məktəbində olmuşam və bu gündə Rusiyada bu səviyyəli kənd təsərrüfat yönümlü aqrar universiteti yox. Bütün bunların hamısı deməyə əsas verir ki, bu günləri biz mükəmməl
aqrar sahə üçün kadrlar hazırlaya bilərik. Bunun üçün Azərbaycan Dövlət Aqrar Universitetinin həm maddi texniki bazası var, tədris korpusları var, müəllim potensialı var, eyni zamanda gözəl bir Azərbaycan gəncliyi var ki, o Azərbaycan dövlətinin yanındadır, Cənab Prezidentin hamımız yanındayıq və mən bir də çıxışımın sonunda qeyd eləmək istəyirəm ki, biz dövlət qarşısında məsuliyyətimizi başa düşürük. Bir çox ixtisaslar üzrə bizim aqrar bazara digər ölkələrin vətəndaşları daxil olubdur. Onlar burada aqronom işləyirlər, baytar həkim işləyirlər. Çox qısa bir müddətdə biz o bazarı onların əlindən çıxardacağıq. Ona görə ki, o bazar Azərbaycan məzununu, Azərbaycan aqronomunu, Azərbaycan baytar həkimini, Azərbaycan zoomühəndisinə məxsusdur. Bu çox qısa, 1-2 il ərzində biz bu məsələləri həll edəcəyik. İbrahim müəllim, istərdim ki, bax, sizin Gənc Təsərrüfatın Nazirliyi ilə biz bilirik, bu tam təbii olaraq sizin vahid koordinasiya olunmuş şəkildə fəaliyyətiniz var. İstərdim ki, Kənd Təsərrüfatı Nazirliyi ilə bir yerdə həyata keçirdiyiniz layihələrdən, gördüyünüz işlərdən də məlumat verəsiniz. Günləri Kənd Təsərrüfat Nazirliyi Azərbaycan Dövlət Aqrar Universiteti üçün əlindən gələn edir. Kənd Təsərrüfat Nazirliyinin biz hər gün diqqətini özümüzdə hiss edirik. Günləri Azərbaycan Kənd Təsərrüfat Nazirliyi qarşısında Aqrar Universiteti nə məsələ qaldırırsa, çox qısa bir müddətdə o həll olur. Mən bir də qeyd edirəm ki, 100 min manatlarla ən müasir texnika, heyvandarlıq kompleksi, avadanlıqlar, laboratoriyalar və digər bütün vasitələr məhz Kənd Təsərrüfat Nazirliyi ilə bizim aramızda olan əlaqələrə görədir və Kənd Təsərrüfat Nazirliyinin bizə göstərdiyi diqqət və qayğıya görədir. Bəli, İbrahim müəllim, təşəkkür edirik ki, gəldi studiyamıza, yüksək səviyyədə bizim suallarımızı cavablandırdınız. Bir daha çox təşəkkür edirik. Hörmətli tamaşaçılar, bununla da biz aqrar sahədə kadr hazırlığına həsr olunan verilişimizin yekununa çatdıq. Sağ olun, növbəti verilişdə görüşənədək.